Vətən müharibəsi başlayan andan digər vətən övladları kimi Ülvi Əyyəmzadə də döyüşlərdə iştirak edib. O, Füzuli istiqamətində gedən döyüşlərdə iştirak edərkən yaxınlığına düşən mərmi nəticəsində aşağı ətraf yaralanması və kəllə beyin travması alıb. Qazimiz müalicə aldıqdan sonra evinə buraxılıb. Ancaq bədəni kimi ürəyini də yaralı qoyublar ikidin. Ülvinin bir övladı var. Qeyd edir ki, nə döyüşdə olduğu zaman, nə də qazi adını daşıdığı müddətdə Abşeron rayon icra hakimiyyəti başçısı və nümayəndələri onu və ailəsini ziyarətə gəlib. Ülvinin valideynləri də onunla eyni fikirdədilər. Gəlin daha ətraflı qazimizin öz dilindən işitək. Mən Əyyəmzadə Ülvi Gəncə şəhərində anadan olmuşam. Hal-hazırda harada yaşayırsınız? Hal-hazırda Abşeron rayonunda yaşayıram. Özüm həqiqi hərbi xidmətdə 15-16-cı 2015-2016-da olmuşam. Sonra indi sentyabrın 21-i bu il hərbi xidmətə çağırıldım təzədən. 21-dən 27-sinə kimi biz hər hərbi hissədə təlimdə olduq. 27-ci günü səhər Füzuli istiqamətində getdik döyüşə. Füzulidə ilk 1-2 gün Horadizdə olduq. Orada hazırlığımızı tamamladıq. Sonra Füzulinin kəndlərindən birinci Alxanlı kəndi, sonra Şükürbəyli kəndinə keçdik. Sonra ən axırıncı kənd aşağı Seyid Əhmədli kəndinə kimi irəlilədik. Həmin kənddə mən yaralandım, oradan çıxarıldım. Necə baş verdi hadisə? Oktyabrın 10-u gecə idi, gecə 1-2 arasıydı. Biz yaralı əskəri arxaya çıxardıb su aparmalıydıq qabağa. Yaralı əskəri təhvil verib su ilə qaydanda orada minatan mərmisi bizim yanımıza düşdü. Biz şeyin içində idik, səngərin içində idik, səngərin qırağına düşdü. O mən yerə çırpdı. Onda onurğamdan zədə aldım. Sonra gördüm ayaqlarım işləmir. Belə oradan uşaqları çıxartdılar. Ağrı belimdə və göbəyimdə ağrılar var idi. Ondan sonra həmin gecə orada qalandan sonra səhər Füzuli xəstəxanası var orada. Ora apardılar. Oradan Beyləqana, oradan müalicəm belə davam elədi. Xəstəxanada 2 aydan çox qalmışam. Diaqnoz aşağı ətrafların paraplegiyası, kəllə beyin travması bunlar idi. Bax, yaralanarkən sizdən bərabər əskər yoldaşlarınızdan yaralanan, şəhid olan oldu mu? Həmin gün yox, həmin hadisə olanda biz bir yerdə 5-6 əskər idik. Orada mən səhv eləmirəmsə, biraz orada qaranlıq idi, həm də biraz özümdə deyildim o üç vaxt. Təxmin saat neçə olardı? Gecə 1-2. Gecə 1-2 idi. Yəni, məncə mən yaralandım orada. Uşaqların köməyindən çıxartdılar. Xəstəxanaya gəldiniz. Hansı xəstəxanada müalicənizi davam etdirdiniz Bakıda? Bakıda Respublikanski xəstəxanaya göndərildim. Beyləqanda 2-3 gün qalandan sonra. Respublikanskidə isə 2 ay müalicə davam elədi. Müəyyən qədər biraz irəliləyiş əldə olundu. Sonra indi məzuniyyət verib evə yazıblar. Bundan sonra təzədən keçməliyəm hərbi həkim komissiyasından. Qərar verəcəklər müalicəm növbəti mərhələsinə. Yəni, normal şəkildə yeriyə bilmirsiniz də, bildiyini də deyilmə? Yox. Bir, əvvəl iki ayağımda da, demək olar, belədən aşağı hissiyat yox idi. İndi sağ ayağımda inkişaf var, onu hərəkət tərpədə bilirəm. Sol ayağımda demək olar, yəni zəifdir, çox zəifdir. İndi bu, biraz uzun prosesdir. Ola bilər ki, nəsə bir qüsur qalsın, ola bilər qalmasın, bu dəqiq deyil. Hər halda indi müalicə davam edir. Danışırsan mı? Hə, danışıram, çoxsunla danışıram.
yaralı olanlar da var, yaralanıp tezden kaydanlar da var idi, şehit olan da var idi. Malumatım var ama yani şükür diye yani bu yaralılarımızı, şehitlerimizi saymasak yani oradadılar hele ki. Oktyabrın 11'inden dekabrın 1'ine kadar da hatta 2 ay yarıma yakın. Hal-hazırda evinizdəsiniz. Bu Ha, şimdi. müddət ərzində sizə yaşadığınız ərazinin icra hakimiyyəti hansı bir strukturlarından maraqlanan olubdur səhhətinizdən bağlı və yaxud da ailənizə gəlib sizi ziyarət edənlər olub? Yerli strukturlardan yox. Yani Bakı'ya gelenden sonra eve gelenden sonra olmuyor ama her bir struktur orada yani Füzuli'de de Beyleğan'da da olan da onlar her bir organlar maraqlanırdı bizim vəziyyətimizle sağ olsunlar. Ama yerli yani icra hakimiyyəti olsun ümumiyyətlə də maraqlanan olmuyor. Qələbə xəbərini orada izləyirdik xəbərləri. Yani orada hamısı məndən bir yerdə yaralanan əsgərlər idi. Biz elə axşam gecə 3 2-3 arasıydı. Ha, bu xəbər gəldi, asılı televizorlara baxdıq. Bütün yani həddən artıq sevindik. Yani biz hamımız bu yani bu məqsəd üçün vətən üçün orada yaralanmışdıq da. Yani həm sevindik ki müharibə bitir, həm sevindik ki bizim torpaqlarımız geri qayıdacaq. Yani həmin vaxtlar ən sevinçli vaxtlarımız idi. Həmin gün. Ha, inanırdıq. Əhval-ruhiyyə çox çox yaxşı idi, yuxarı səviyyədə idi. Hamının keyfi yaxşı idi, hamı qələbəyə inanırdı. Biz demək olar hər gün biraz da qabağa gedirdik. Hər gün kəndləri keçirdik. Düzdür, ağır döyüşlər olurdu, şəhidlərimiz olurdu, Allah rəhmət eləsin hamısına. Amma yenə də yəni bizim itkilərimiz onlardan çox çox az idi. Onu deyə bilərəm dəqiq. Ya, hər gün irəliləyirdik. Və hamımız inanırdıq ki, yaxşı olacaq. Yəni heç kim başqa bir fikirdə deyildi. Arzum yani bu dəqiqə özüm barədəki arzum yani ayağa durmağımdır, sağalmağımdır. Başqa heç mən açığı tanımıram da bu icra orqanlarının orada kimlər işləyir. Yani, elə bir şeyim yoxdur. Yani bu dəqiqə özüm barədə istəyim sağalmaqdır da belə deyim. Yok, hiçbir yani yeri organlardan hiçbiri yani kapımızı açmayıblar ama oğlum düzdür. Vətən uğrunda indi borcudur. Getməyin bizi heç bir söz demirik. Ama çağırış vaxtı oğlum anasının yanındaydı. Xəstəydi anası. Onkoloji xəstədir. Ona müddət qoyurlar ki, bu vaxtda kim burada olmalısınız? Yani çağırışa görə. Ama oğlum hardasa 2 aydan çoxdur yaralıdır. İstəyir bələdiyyəsi olsun, istəyir icra orqanları olsun, istəyir icra hakimiyyəti olsun. Heç biri bir dəfə də olsun adi bir zəhnlə maraqlanmayıblar ki, yəni vəziyyəti necədir. Evdə onun balaca körpəsi var. Yəni biz şeylə yox ki, yəni onlar nəsə gətirsin, biz onu da ummuruq. Yəni adicə bir qayğı da, bir maraqlanmaq ki, yəni bu da yəni vətən uğruna gedib, vətən üçün canını fəda eləyib. Yəni maraqlansa, yəni bizə də bir şey olar ki, yəni bununla maraqlanırlar bu mənada. Yəni əfsuslar olsun ki, belə bir şey yoxdur. Valla belə deyim də, yəni istək, biz yenə deyirəm, adi bir qayğı bizə lazım ki, qayğı göstərsinlər. İndi bu həkimlər də biz dəfələrlə müraciət eləmişik, sağ olsunlar. Yəni əllərindən gələn eləyiblər, amma bu uzun sürən bir prosesdir. Yəni ki, bilmirik neçə aylardan davam edəcək. İndi 1 il mi olacaq, 5 ay mı olacaq, 6 ay mı olacaq? Yəni biz bunu bilmirik. Hara göndərəcəklər, bəlkə ola bilsin ki, bir xaricə göndərəcəklər. İndi onun maddiyyatı bizim elə bir imkanımız da yoxdur. Deyək ki, mən bunu hara apara biləcəm. Yəni, adi biz, nətər deyək, maraqlamaq nədir, onu maraqlamadılar ki, yəni ki, bu oğlan necə, bəlkə bunun çörəyi, yeməyə çörəyi yoxdur, bəlkə bir ərzağı yoxdur. Adi bir yüngül nətər deyəm, maraqlanmadılar belə, yəni ailə şəraitindən maraqlanmadılar ki, bu adam necə yaşayır. 21-dən gedib, artıq 3 aydır bu adam yoxdur evində. 10 gündür gəlib evə.
Yani adi bir kaygıda, yani prezidentimiz de yani ki hemşe çıkışlarında deyir ki bu icra organları xalq üçün, xalqa qulluq etməli, xalqa xidmət eləməlidir. Ama bu hep şey bu xidməti biz görmürük. Muradova Aybəniz, Ülvünün anasıyam. Aslında mən xəstə olduğum üçün evdə məndən onun cəbhə bölgəsində olduğunu gizlədirdilər. Yəni xəstəliyimi nəzərə alaraq mən bunu deməmişdilər. Bura gələndən sonra mən bildim. İndi necə qarşılanmağım ailə gəl ki deməyə ehtiyac hər bir ana nə hissləri keçirdirsə məndə biraz da artıq oldu. Çünki mən həm də öz səhhətimdən belə də səhhətimlə əlaqədar narahatam. Üstəlik də evlat narahatçılığı, evlat qayğısı, odun alovundan, alovun içindən balanın sağ-salamat gəldiyini görəndə əlbəttə ki şükür eləyirsən. Şükür bugünkü günümüzə də. Şükür Allaha ki müharibə qurtardı. Dövlətimiz, prezidentimiz bu yolda çox alqışlanacaq addımlar atdı. Amma biz bura gələndən hələ Ülvü haqqında, Ülvü ilə maraqlanan, məsələn, mən axşam oxudum Gəncə icra başçısı qəbuluna yazılan şəhid atasının qəbuluna gəlməyinə icazə verməyib, özü durub onun ayağına gedib, onun ailə problemləri ilə, başqa evlatlarının qayğıları ilə maraqlanıb, şəhid atasının əlindən öpübdü ki, sən mənim ayağıma gəlməməlisən, mən sənin ayağına gəlmişəm. Yəni, belə addımların olması həm əhalini ruhlandırır, həm əskərləri ruhlandırır, həm hardasa başa düşürlər ki, bunları can qoyduğu vətən üçün necə deyim, bu əməyi qiymətləndirən insanlar var. Amma biz valla belə bir cürə çıxmasın, belə bir şey görmədik. Nə bir qayğı görmədik, nə mənəvi dəstək görmədik, nə gəlib maraqlanan, zəng eləyən, heç bir, yəqin ki, mən tanımıram, yəqin ki, burada da icra başçısı deyilənə görə özdə Şuşalıdır. Yəni, bu əskərlər onun yaşadığı, onun doğulduğu torpaqlar uğrunda can qoyublar, yaralanıblar, şəhid olublar, iştirak eləyiblər. Amma biz heç bir, yəni, bu mövzuda bizlə maraqlanan, bizə qayğı göstərən, bizə təsəlli verən heç bir yəni addım görmədik. Heç kim maraqlanmayıb. Az yaşlı uşağı var, uşağın bir yaşı hələ tamam deyil. Cavan yoldaşıdır. Heç kim heç nəyinə maraqlanmayıb. İşini qoyub, evini qoyub, ailəsini qoyub, gedib vətən uğrunda döyüşməyə. Bunun borcudur. Vətən uğrunda döyüşmək hər bir Azərbaycan kişisinin borcudur. Amma belə elə borclar da var ki, onlar da həyata keçilməlidir. Biz belə bir şeyləri görmədik. Vallahi nə deyim? Məncə belə şeylər deyilməməlidir. Hər bir vicdanı olan, hər bir vətən eşqi olan, torpağını sevən, xalqını sevən, əskərinə qiymət verməyi bacaran, hər bir adi adamdan tutmuş icra başçısına qədər, vəzifəli şəxslərə qədər onlar özlərinə etmək lazım olduğunu bilirlər. Burada mənim nəsə deməyim həm yersiz çıxar, həm də heç mən onu özümə sığışdırmaram. Amma hər kəs şəhidlərimizi də Allah onlara rəhmət eləsin, qazilərimizi də qiymətləndirməlidir. Biz bu günləri görürüksə, bir gün sağ-salamat evimizdə otururuqsa, vəzifələrində, kreslolarında otura bilirlərsə, o əskərlərin səbəbi nədir? Onların o can qoyduğu, qanı tökülən torpaqların azad edilməsi səbəbi nədir? Şanlı Azərbaycan ordusunun, ondan sonra prezidentimizin səbəbi nədir? Bunu hər kəs bilməlidir, hərə də öz öhdəsinə düşən işi yerinə yetirməlidir. Həm mənəvi cəhətdən, həm də insanlıq cəhətdən də. Yəni ki, bilməlidir ki, yəni ki, möhtərəm cənab prezidentimiz birinci xanım Mehriban Əliyeva ilə televiziyada da, sosial şəbəkələrdə də izlədik. Əskərlər, yaralı əskərlərin görüşünə getdi. Onlarla səmimi söhbət elədi. Arxanızda mən varam dedi. Şəkil çəkdirdi. Bunların hamısını biz izlədik və bir vətəndaş kimi, Azərbaycan vətəndaşı kimi, bir ana kimi şəxsən mənim ürəyim fəxirlə döyündü ki, bizim belə bir prezidentimiz var. Əskərlərinin dalında duran, əskərlərinin qayğısına qalan Mehriban xanım var. Amma
Amma çox əfsuslar olsun ki, prezidentimizin təyin elədiyi icra başçıları bir dəfə də maraqlanmırlar ki, mənim ərazimdən neçə nəfər əskər gedib, neçə nəfər vuruşub, yaralanıb və yaxud şəhid olub. Biz bunu mən şəxsən tanımıram Abşeron rayonu icra başçısı kimdir, amma mən ondan da gözləyərdim ki, prezidentin elədiyi hərəkətə layiq o da belə bir hərəkət eləsin, maraqlansın, gəlsin, desin nə dərdiniz var, nə olubdu, adicə bir sağ ol desin geçsin. Yəni quru ayaqla gəlsin, amma biz bilək ki, bizim bu keçirdiyimiz sarsıntılı günlərin, mən xəstə adamam, tökdüyüm gözyaşlarımın hansınısa bir az da olsa bir qiymətləndirən oldu ki, yəni mən də Azərbaycan xalqının nümayəndəsiyəm. Mən də bu işdə sənin arxandayam. Biz belə bir şey görmədik. Yəni bir qədər bizi belə deyək də ruhdan salan biraz budur ki, niyə bizdən maraqlanan olmadı?